Ermənistan terrorçu dövlətdir. Çünki Ermənistan ordusu qatil və terror ordusudur. Bütün dünyada terrorun simalarından danışanda birinci erməni soyadları gəlir. Dövlətlər də terror üzərində qurulub. İlk qurduqları partiyanın, Daşnaqçının nizamnaməsində var terror. İlk qurduqları dövlət, daha doğrusu onlara hədiyə olunmuş dövlət 1918-ci ildə. Onun təməl prinsiplərində də terror. Bugün müstəqil adlandırdıqları dövlətin konstitusiyasında qonşu ölkələrin, konkret olaraq Türkiyənin ərazi iddiası var. Açıq aydın. Bundan artıq neynəməlidir ki, dünya başa düşsün ki, bunlar terrorçudurlar, bunlar işğalçıdırlar və bu işğalçılıq, terrorçılıq onların mahiyyətidir, milli mahiyyətidir. Heç nə dəyişməyəcək. Heç bir şəkildə Ermənistan və erməni rəhbərləri dəyişsə də, erməni xisləti, erməni xəstəliyi sakitləşməyəcək. Onun bir dənə müalicəsi var. O da Azərbaycan ordusunun zərbəsi. Azərbaycan təkcə özü üçün vuruşmur. Azərbaycan ordusu təkcə Qarabağ üçün vuruşmur. Azərbaycan ordusu həm də regiona sülh gətirmək üçün vuruşur. Regionda artıq 150 ildir ki, sakitliyi, dinçliyi pozan məhz ermənilərdir. Bütün qonşuları ilə müharibələr aparırlar, bütün qonşularına qarşı işğalçılıq siyasəti yedirlər və hər yerə öz əməllərini, çirkin əməllərini yayırlar. Qafqazı xilas eləmək lazımdırsa, Güney Qafqazı xilas eləmək lazımdırsa, Ermənistan susturulmalıdır, hərbi cəhətdən zərbəni indirməlidir. Demək, Azərbaycan ordusu, Azərbaycan əskəri təkcə özü üçün vuruşmur, həm də bəşəriyyət üçün vuruşur, bəşəriyyətə sülh gətirmək üçün. Bəşəriyyət sülh istəyirsə, haqqın tərəfində olmalıdır, əgər istəyirsə. Belə məlum oldu ki, bu diplomatlar və beynəlxalq təşkilatlar sülhdən daha çox ayrı şey istəyirlər. Yəqin ki, Azərbaycan ordusunun qələbəsindən sonra biz bu məsələləri də müzakirə eləməyə və deməyə sözümüz olacaq.